Salam, hoş gördük. Bugün sizlerle soyuq havaların sevimli yemeği olan Bakı əricəsinin reseptini bölüşəcəm. Əvvəlcə iki baş soğanı kub-kub doğrayıb yağda qızardırıq. Mənim buzluqda xəmirim olduğu üçün ondan istifadə edirəm. Bu xəmiri yumurta, su və unla yoğurmuşdum. Xəmirimizi atırıq, unlayırıq, üç qat qatlayıb, üst-üstə atırıq. Sonra kəsməyə başlayırıq. Kesebildiğimiz kadar nazik kesmeye çalışırız. Sonra kəsdiyimiz xəmirləri açıb, unlayıb, əlimizdə uzada-uzada qırırıq. Ehtiyatla yavaş-yavaş edirik ki, xəmirlər bir-birinə yapışmasın. Tez-tez unlayırıq, nazik-nazik uzadırıq. Qızarmış soğanımıza 2 çay qaşığı duz, 1 çay qaşığı sarı kök, 1 çay qaşığı istiyor, 1 ədəd balaca acı bibər əlavə edirik. Mən əvvəldən bir buzluğa açdım və dedim istifadə etdim. Qazanın 3/2 hissəsini dolduracaq qədər su əlavə edirik. Dörd ədəd alça qurusunu əlavə edib qaynamağı qoyuram. Qaynadıqdan sonra əriştələrimizi qarışdıra-qarışdıra az-az əlavə edirik. Mütləq qarışdırmaq lazımdır ki, topaqlar əmələ gəlməsin.
ağzını örtüb 10 dəqiqə bişməyə qoyuram. Artıq yeməyimiz hazırdır. İndidən hazırlayan hər kəsə nuş olsun. Videonu bəyəndinizsə, bəyən düyməsinə basıb kanalıma abunə olmağı unutmayın. Gələn videolarda görüşmək ümidi ilə. Hələlik!